İki ildən çoxdur bağlı olan sərhədlərini Azərbaycan nə vaxt açacaq? Bu sualla Millət Vəkili Vüqar İskəndərova müraciət olundu. Deputat isə məsələ ilə bağlı bunları dedi. Quru sərhədlərin çox yaxında açılacağına inanıram. Biz deputatlar da bu məsələni parlamentdə vaxtaşırı qaldırırıq. Hesab edirəm ki, sərhədlərlə əlaqədar lazımi qaydalar müəyyənləşib. Həm dünyada, həm də Azərbaycanda virus məhdudiyyətləri aradan götürülüb. Demək olar ki, normal həyatımıza dönmüşük. Hazırda Azərbaycan-Gürcüstan və Azərbaycan-Rusiya sərhədləri qismən istifadə olunur. Amma minlərlə vətəndaşları da nəzərə almaq lazımdır. Operativ qərargah mütəmadi araşdırmalar aparır, vəziyyəti izləyir. Fikrimcə qərargah yaxın zamanda insanları sevindirəcək və quru sərhədlər məsələsi öz həllini tapacaqdır deyə deputat bildirib.